öldürülən erməni hərbçilərinin sayını açıqladı. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Bugünə qədər Qarabağdakı son müharibədə 3621 nəfərin ölməsi təsdiq edilib. Nocomin Sputnik Armeniya istinadən xəbər verir ki, bu sözləri Ermənistan Başnaziri Nikol Paşinyan bugün parlamentə çıxışı zamanı deyib. Ermənistanın Başnaziri itkin düşənlərin sayının 321 nəfər olduğunu qeyd edib. 201 nəfərin qalıqları DİT analizi mərhələsindədir deyə Başnazir bildirib. Paşinyan əlavə edib ki, 100-dən çox cəsədin şəxsiyyəti müəyyən edildikdən sonra onların kimliyi açıqlanıb, ancaq bu şəxslərin yaxınları araşdırmanın nəticələrini qəbul etməkdən imtina edir və analizlərin xarici ölkədə aparılmasını tələb edirlər. DİT analizinin nəticələrinə inanmayan ailələr varın Paşinyan qeyd edib. Zəngəzur dəhlizi reallığa çevrilir prezident. Ermənistanın başına gələnlərin təqsirkarı məhz 20 il ərzində ölkəni uçuruma aparan Ermənistan rəhbərliyidir. Axaraz xəbər verir ki, bu sözləri Azərbaycan Respublikasının prezidenti İlham Əliyev, Belarus Respublikasının prezidenti Aleksandr Lukaşenko ilə mətbuata bəyanatla çıxış edərkən deyib. İkinci Qarabağ müharibəsi Ermənistan ordusunun alçaldıcı məğlubiyyəti və tamamilə darmadağın edilməsi ilə başa çatıb. Bunun əsas təqsirkarları Ermənistanda bundan əvvəl hakimiyyətdə olanlardır. Biz tarixin bu səhifəsini çevirmək istəyirik, biz etimad tədbirlərinin möhkəmlənməsinə və bugün həm Azərbaycan, Ermənistan, Rusiya baş nazirlərinin müavinləri səviyyəsində üç tərəfli işçi qrupu çərçivəsində, həm də qonşu ölkələr Türkiyə və İran ilə bizim məsləhətləşmələrimiz çərçivəsində müzakirə edilən nəqliyyat logistika layihələrinə istiqamətlənmişik. Beləliklə, Zəngəzur dəhlizi reallığa çevrilir. Biz çox tərəfli əməkdaşlığı ümid bəsləyirik, İlham Əliyev bildirib. Əliyev ilə Paşinyan şifahi razılaşıb erməni mediası təsdiqləyir. Raparak nəşri Rusiyadakı mənbələrinə istinadən yazır ki, Nikol Paşinyan İlham Əliyevə verdiyi vədləri yerinə yetirmədiyi üçün Bakı əsirləri qaytarmır. Ortada iki məsələ var. Birincisi, erməni qoşunlarının Qarabağ ərazisindən çıxarılmasıdır. Bu məsələ artıq həll olunmaqdadır, ona görə tələb kimi əhəmiyyətini itirib. İkinci məsələ Tavuşla bağlıdır. Mənbənin məlumatına görə kəndlərin qaytarılması ilə bağlı şifahi razılaşma 11 yanvar Moskva görüşündə əldə olunub. Lakin Paşinyan seçki ərəfəsində bunu etmək istəmir. Bu məsələ ilə bağlı bir neçə dəfə yazmışıq. Bakının əsas şərti üç tərəfli bəyanatın 4-cü bəndinin qoşunların çıxarılması yerinə yetirilməsidir. Bununla bağlı prosesin getdiyi haqda məlumatlar var. Qazaxın 7 kəndinin gündəmdə olduğu da məlumdur, lakin Paşinyanın seçki ərəfəsində buna getməsi revanşistlərin əlini gücləndirəcək. Ermənistanın daxili siyasi proseslərində oyunçuya çevrilən Bakı da bunu istəmir. Bu kontekstdə Tavuşun mən nə qədər vəzifədəyəm kəndlər qaytarılmayacaq bəyanatını verən qubernatoru Hayk Çobanyanın vəzifədən çıxarılması yerinə Paşinyanın ailə dostu olan Ayk Qalımyanın gətirilməsi diqqət çəkir. Seçkidən sonra Qazaxın kəndlərinin təhvil verilməsinin şahidi ola bilərik, hələlik seçkidə Nikolun qalib gəlməsinə köklənməliyik. İndiyə qədər bu barədə açıq danışmırdım, ancaq Paşinyandan Şuşa etirafı. Şuşanın itirilməsini həzm edə bilməyən Ermənistan rəsmiləri növbəti dəfə şəhər uğrunda döyüşlərdə Azərbaycan ordusuna məğlubiyyətin səbəblərini gündəmə gətiriblər. Pravda az xəbər verir ki, Ermənistanın baş naziri Nikol Paşinyan 2020-ci ilin sentyabr-noyabr aylarında Qarabağdakı hərbi əməliyyatlarla bağlı məsələləri araşdırmaq üçün xüsusi komissiyanın yaradılmasının tərəfdarı olduğunu bildirib. Paşinyan deyib ki, onun Şuşadakı məğlubiyyətlə bağlı bir sıra sualları var. Hökumət başçısı parlamentdə bu sualların konkret şəxsləri ünvanlanmasının vacibliyini söyləyib. İndiyə qədər bu barədə açıq danışmırdım. Ancaq müzakirələr zamanı Şuşanın əldən verilməsi ilə bağlı suallarımın olduğunu qeyd etdim. Hesabatların nə qədər etibarlı olduğunu yoxlamalıyıq, təhrif olunmuş məlumatlar olub. Bu və ya digər məlumat qəsdən və ya təsadüfən verilib, Paşinyan deyib. Hökumət başçısı bildirib ki, Qarabağdakı hərbi əməliyyatlarla bağlı məsələləri araşdıracaq komissiya müharibə barədə ətraflı məlumat verməlidir, lakin bu ictimaiyyətə açıqlanmayacaq. Məsələn, aprel müharibəsini araşdırmaq üçün komissiyanın hazırladığı hesabatların 90% dövlət sirrini ehtiva edir və dərc olunmur. Paşinyan indiki vəziyyətdə özünü hələ də günahkar hesab etdiyini bildirib. Şuşadakı mədəniyyət evinin partlaması nəticəsində çox sayda polisin öldüyünü xatırladan Paşinyan hadisənin səbəblərinin aydınlaşdırılmalı olduğunu vurğulayıb. O, 2020-ci ilin sentyabr-noyabr aylarında Qarabağ münaqişəsi zonasında baş verən müxtəlif döyüş əməliyyatları epizodları ilə bağlı bir çox cinayət işinin başlandığını xatırladıb. 2020-ci il oktyabrın 4-də Şuşada erməni polislərin təxribat hazırlamaq üçün toplaşdığı mədəniyyət evinin vurulması nəticəsində düşmən 20-dən çox itki vermişdir. 200-ə yaxın polis isə yaralanmışdır. Ermənistan mənim tələblərimə qulaq asaydı Əliyev. Əlbəttə, Belarus bizim dostumuz, sınaqdan çıxmış tərəfdaşımızdır. Təbii ki, biz onun təkcə işğaldan azad edilmiş ərazilərin bərpasında fəal iştirakına yox, həm də Ermənistanın tərəfdaşı. Ermənistanla bərabər Avrasiya İqtisadi Birliyinin və Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının üzvü eləcə də Azərbaycanın yaxın dostu dünyada nüfuzlu ölkə kimi fəal iştirakına ümid bəsləyirik. Əlbəttə, mən əminəm ki, o gələcəkdə Ermənistan ilə Azərbaycan arasında əlaqələrin nizamlanmasında mühüm rol oynaya bilər.
Axaraz xəbər verir ki, bu sözləri Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Belarus Respublikasının Prezidenti Aleksandr Lukaşenko ilə mətbuata bəyanatla çıxış edərkən deyib. Mən Aleksandr Qriqoryeviçi onu da dedim ki, Minsk şəhəri ilə bağlı bir format artıq keçmişdə qalıb. Minsk qrupu mövcuddur, lakin münaqişə nizamlanıb. Minsk qrupunun nə ilə məşğul olacağı bizə hələ məlum deyil. Biz onlardan kreativ ideyalar gözləyirik. Bizim Xarici İşlər Naziri mənə bugün məruzə etdi ki, Minsk qrupunun fəaliyyəti ilə bağlı mənim dünənki şərhimdən sonra həmin qrup bəyanat verib. Təbii ki, mən o bəyanatla tanış olacağım. Lakin necə deyərlər, ümidvaram ki, Minsk şəhəri ilə bağlı bütün başqa formatlar sülh yolu ilə nizamlanacaq. Biz Ermənistanla münaqişəni demək olar 30 il müddətində sülh yolu ilə nizamlamaq istədik. Danışıqlar prosesinə sadiq olmağımız da bizim niyyətlərimizə dəlalət edir. Buna görə də münaqişənin hərbi siyasi yolla nizamlanmasında təqsirkar əlbəttə işğalçı ölkədir. Əgər onlar müharibədən əvvəl və hətta müharibə dövründə də bizim ərazilərimizi tərk etmək barədə mənim çağırışlarıma, israrlı tələblərimə qulaq assaydılar, müharibənin nəticələri Ermənistan üçün bu dərəcədə ağırlı olmazdı. Bütün təqsirlər onlardadır. Biz ədaləti, o cümlədən tarixi ədaləti, beynəlxalq hüququ bərpa etdik və BMT Təhlükəsizlik Şurasının qətnamələrini yerinə yetirdik, İlham Əliyev bildirib. Bakı müharibəyə hazır deyildi, Köçəryan bunu etməli idi. Türklər və Azərbaycanlılar düşməndirlər və bu məsələ müzakirə mövzusu ola bilməz. Axaraz xəbər verir ki, bunu Ermənistan başnaziri Nikol Paşinyan deyib. Bəli, türklər, azərbaycanlılar bizim düşmənimizdirlər, onlar da bizi düşmən sayırlar. Məsələ başqadır. Bu düşmənçiliklə nə edəcəyik, bu düşmənçiliyi nə qədər müddət böyüdəcəyik? Biz bir təfəli qaydada türklərin düşmən olmaması qərarını qəbul edə bilməliyik. Tarixən biz düşmən olmuşuq, amma məsələ oldu ki, biz bu düşmənçiliyi necə idarə edirik? Ermənistan başnaziri məhz Köçəryan dönəmində Azərbaycanın öz hədəfinə çatması üçün təkcə ümid yox, həm də zəmanət verildiyini bildirib. O, bu zəmanətin danışıqlar prosesindən Dağlıq Qarabağın çıxarılması olduğunu deyib, nə etməli idi? Biz 2019-cu ildə Dağlıq Qarabağı danışıqlarda təmsil etmirik deməklə məsələni həll etməyə çalışdıq. Onlar gərək bunu 1997-1998-ci illərdə edəydilər. Ona görə ki, Azərbaycan o vaxt problemi hərb yolu ilə həll etməyə hazır deyildi. Erdoğandan İtaliya başnazirinə həddini aşdın. İtaliya başnazirinin verdiyi açıqlama tamamilə həddini aşmaq və tərbiyəsizlikdir. Axaraz xəbər verir ki, bu sözləri Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan gənclərin İtaliyanın başnaziri sizə diktator deyib, bu formada ifadələr işlədiləndə nələr hiss edirsiniz sualına cavabında bildirib. Türkiyə-İtaliya münasibətlərinin müsbət istiqamətdə inkişaf edəcəyinə ümid bəslədiyimiz bir dönəmdə Draghi adlandırılan şəxs bu formada açıqlama verməklə təəssüf ki, aramızdakı münasibətləri baltalayıb. Rəcəb Tayyib Erdoğan haqqında bir dəfə belə ifadə işlətmək üçün hər şeydən əvvəl sənin tarixindən xəbərin olmalıdır. Amma gördük ki, xəbəri yoxdur. Biz millətimizin bizə verdiyi güclə xalqımıza xidmət etməyə davam edəcəyik, Erdoğan deyib.